Bir vəsiyyətiniz var, onu son dəfə gedəndə deyəsən yazmışsınız. Üzərinizdədir. Amma qaydanda onu cırmaq lazımdır, elə? Etirazınız yoxdursa biz onu səsləndirərdik bugün. Əgər bugün biz sizə düzdür çox əziyyət verdik, bütün eksperimentlərimizi sizinlə, sizin razılığınızla icra edirik. Amma bu bir, belə bilirsiniz, yəni insan... İnsana hər zaman ən ümidi olan can sağlığı arzuluyurlar, uzun ömür, firavan həyat arzuluyurlar. Amma bir insanın peşəsi hərbə bağlıdır, vətəninə xidmətə bağlıdır. O artıq döyüşə gedəndə belə qayıtmayacağını düşünür. Bir anlıq təsəvvür edəndə belə insan çox qəribə hisslər keçirir. Xüsusilə də sən ölümü göz önünə alıb, ailənə vəsiyyət qoyub gedirsənsə, hansı şəkildə, bilmirəm, mənim oxumağımı mı istəyərsiniz, yoxsa özünüz mü səsləndirərsiniz? Bu artıq sizə bağlı. Siz daha yaxşı. Mən mi oxuyum? Çox böyük bir, sizə həqiqətən böyük bir məsuliyyətdir və çox təsirli bir jestdir. Minnətdaram buna görə. Əziz anam, atam, dəyərli ailəm. Əgər bunu oxuyursunuzsa, demək, vətən sağ olsun. Ana, məni həmişə vətənpərvər böyütdün. Dedin ki, vətən bizim əmanətimizdir. Mən də canım bahasına olsa da əmanətimizə sahib çıxmağa gedirəm. Əgər qayıtmasam, anam, ağlama. Atam, belini bükmə, ailəm, başını dik tut. Sizi Allaha, uşaqlarımı da sizə əmanət edirəm. Natiq bəyin döyüşə getməzdən əvvəl ailəsinə yazdığı vəsiyyətnaməsi. Şükürlər olsun ki, bizimləsiz. Məncə buna ehtiyacı yoxdur. Ehtiyacı yoxdur. Allah bütün qazilərimizə bir daha can sağlığı versin. Natiq bəy bu vəsiyyətnaməsini cırdı. Arzu eləyək ki, bu vəsiyyətnamələr indi yazılmasın, Natiq bəy. Hələ çox tezdir.